Dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun, gününüz uğurlu keçsin. Təzə təmirdən çıxmış mənzili sizlərə təqdim edirəm. Mənzilimizin ümumi sahəsi 80 kvadratmetrdir, qanuni 2 otaqdan ibarətdir. Qaz, su, işığı daimidir. 17 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Mənzilimizin giriş 홀 hissəsini sizlərə təqdim edirəm. Mənzilə daxil olarkən sağ tərəfdə geniş şkaf yarmağa yerimiz var. Döşəməmiz granit var və istipoldur. Hazə təmir olunub, təmirdən sonra yaşayış olmur. Bura mənzilimizin xol hissəsi. Sol tərəfdə sanitar qovşaqlarımız ayrılıqda yerləşir. Yataq otağı, mətbəx və qonaq otağından ibarətdir. İndi isə keçək otaqlara ətraflı tanış olaq. Videonu bəyənib kanala abunə olmağı unutmayın. Mənzilimizin qonaq otağı Gəlin, sözü məaliş. Qonaq otağımız var, işıqlı, super, gün düşən tərəfdə yerləşir, qabaq açıqdır. Qonaq otağımızdan eyvanımıza çıxışımız var. Mənzili ətraflı sizə təqdim edim. Qiyməti şərh bölməsində qeyd edəcəm. Baxın, bəyənin. Qiymətlə razılışma olacaq inşallah. İndi isə keçək mətbəximizdən ətraflı tanış olaq. Baxın, söylenir, mətbəx hissəsi mətbəximizdən də eyvanımıza çıxışımız var. Mətbəximizin və koridorumuzun sanozelimizi döşəməsi granit mərmər istifadəldir. Təzə təmir olunub, təmirdən sonra yaşayış olunur. Burada bizim eyvanımız yerləşir, kombi sistemi çəkilib, hər şey tam hazırdır, vəziyyətdədir qabağı açıqdır. Dayınacağın düz yanında yerləşir. Yəni marşrutdan düşüb uzun-uzadı yol getməyə ehtiyac yoxdur. Mətbəx mebelimiz alıcının istəyinə uyğun yığıla da bilər və ya hatta qiymətdə çıxla da bilər. Evyəsin mətbəx mebeli niyə yığmıyır? Çünki alıcılar ev yəsin zövqü üst-üstə düşəcəyi düşməyəcək ona görə mebel yığılmır. Bura isə mənzilimizin yataq otağı. Döşəməmiz palət parketdir. Qonaq otağımızın və yataq otağımızın döşəməsi 1-ci növ palət parketdir. Pərdələrimiz asılmışdır. Yaşayışa tam hazır vəziyyətdədir. Və mənzilimizin yataq otağı. Zədur bulan təmir olunmuşdur. Santər qovşaqlarımızdan da tanış olun. Mənzilin açarı bizdədir, istənilən vaxt baxış keçirməy mümkündür. Burada mənzilinizin bir sanitari qovşağı tamam yerləşir. Tamamınızın döşəməsi tikoldur. Burada duş kabini yeri azada tutulub. Aksessuarlar da alıcı öz istəyinə uyğun alıb yığa bilər. Burda isə digər sanitar gözə yerləşir. Şəhfətli materialdan istifadə olunub. Qapılar bahalı qapılardır. Döşəməmizin granitli, bahalı granitdir. Ümumiyyətlə evdə uzvari materialdan istifadə olunmayıb. Mənzilin qiymətlə şərt bölməsində qeyd olunacaqdır. Təbii ki, baxıb-bəyəndikdən sonra endirim yeri də olacaq. Yəni danışıqlar baş tutacaq inşallah. Əlaqə nömrəsi də şərh bölməsində qeyd olunacaqdır. Sizin də satışda mənziliniz varsa, buyurub bizə müraciət edə bilərsiniz. Həm video çəkilişini, həm də satışını təşkil edə bilərik. Videonu bəyənib kanala abunə olmağı unutmayın.